Cənab Prezident, mən xahiş edirəm, mənə kömək edin. Mən ailə vəziyyətim, yaşayışım pisdir. Kanalımıza müraciət edən Zərdab rayon sakini Buludxan Xəlilov bildirir ki, gözdən əlil olduğu üçün uşaq vaxtından bəri təqaüd alır. Lakin bir müddətdir onun aldığı 270 manat təqaüdün 70 manatı verilmir. Vətəndaş əlavə edir ki, aldığı məbləğlə ailəsini dolandıra bilmir. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək ona yardım edilməsini xahiş edir. Mən uşaqlıqdan pensiya alıram, gözdən əliləm. Mən 270 manat pensiya alırdım. İndi mənim 70 manatımı kəsiblər, mənə eləyiblər 200 manat. Mən deyirlər ki, sən əmək pensiyası alırsan. Cənab Prezident, mən xahiş edirəm, mənə kömək edin. Mən ailə vəziyyətim, yaşayışım pisdir. Xahiş edirəm, gəlib yoxlaya bilərsiniz.